Bir gündən sonra qış fəslidir. Havanın temperaturu kəskin aşağı düşüb. Bu isə təhsil müəssisələrinin istiliklə təmin olunması mövzusunu gündəmə gətirir. Abşeron-Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan məktəblər istiliklə tam təmin edilib. Elə bunu çəkiliş apardığımız İsmət Qayıbov adına Sumqayıt şəhər 1 nömrəli tam orta məktəbdə də görmək mümkündür. Bildiyimiz kimi 2019-cu ildə bizim məktəbimiz Prezidentimiz İlham Əliyev cənablarının sərəncamı ilə yenidən tikilmişdir və 2021-ci il sentyabr ayında istifadəyə verilmişdir. Noyabrın 15-dən etibarən bütün məktəblərə istilik verildiyi kimi bizim məktəbimiz də istiliklə təmin olunmuşdur. Şagirdlərimiz geniş, işıqlı, isti otaqlarda tədrislərini davam elətdirirlər. Biz təhsil işçiləri də təhsilimizə göstərdiyi qayğıya görə Prezidentimiz İlham Əliyev cənablarına və birinci vitse prezident Mehriban xanım Əliyevaya öz təşəkkürümüzü bildiririk. Şagirdlər geniş, isti və işıqlı otaqlarda öz təhsillərini yüksək səviyyədə davam etdirirlər. Belə olan halda gələcəyimiz olan bu uşaqlar dərslərini daha yaxşı oxuyur və qəbul imtihanlarında da yüksək nəticələr əldə edirlər. Məktəbimiz qışda çox yaxşı bir şəkildə istilik prosesi olur, heç bir şəkildə soyuq olmur və tamamilə istidir. Məktəbimizin istilik sistemi yüksək səviyyədədir və uşaqlar məktəbə girəndə özünü evdə kimi hiss edirlər. Yüksək təhsil almağımız üçün məktəbimizdə sinif otaqları, laboratoriyalar və kitabxana hər bir şəraitlə təmin olunub. Yaradılan bu şərait üçün ölkə başçısına minnətdarlığımızı bildiririk. İsmət Qayıbov adına Sumqayıt şəhər 1 nömrəli tam orta məktəbdə şagirdlərə həm də vətənpərvərlik ruhu yüksək səviyyədə aşılanır. Çağırışa qədərki hazırlıq dərsində uşaqların silahla davranış qaydaları, onların tirlə nişanı vurmaları gələcək nəslin əmin əllərdə olmasının bir sübutudur. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.